Qazax şəhərində və ətraf kəndlərdə içməli su problemi artıq öz həllini tapıb. Prezident İlham Əliyevin təsdiqlədiyi regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq Qazax şəhərinin içməli su və tullantı su sistemlərinin yenidən qurulması layihəsinin icrası yekunlaşıb. Layihə Qazax şəhərində 26 min nəfərin su və kanalizasiya xidmətlərindən istifadəsinin yaxşılaşmasına hesablanıb. Qeyd edək ki, Qazax şəhərində 1970-ci illərdə yaradılmış ilk mərkəzləşdirilmiş su təchizatı sistemləri istismara yararsız vəziyyətdə düşdüyündən mövcud tələbatı qarşılamaq iqtidarında olmayıb. Bunlar nəzərə alınaraq 2019-cu ildə Azərbaycan hökuməti və İslam İnkişaf Bankının birgə maliyyələşdirdiyi layihə çərçivəsində Qazax şəhərində yeni infrastrukturun yaradılmasına başlanılıb. Mərkəzləşmiş skada vasitəsilə ərazidə inşa edilmiş subartezyen quyularının işə salınıb dayandırılması prosesi operator tərəfindən heç bir yerə getmədən idarə olunur. Bu barədə daha ətraflı 8 nömrəli regional su kanal idarəsinin istehsalat şöbəsinin rəisi Çingiz Hüseynov televiziyamıza danışıb. Məlumat üçün bildirim ki, Qazax şəhər ərazisində mərkəzləşmiş su təchizat sistemi 1970-80-ci illərdə inşa edilmişdi. Şəbəkənin köhnə olması istehlakçılara suyun verilməsində böyük çətinlik və fasilələr yaradırdı. Möhtərəm cənab prezidentimizin təsdiq etdiyi regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq Qazax şəhəri və ona bitişik Ağçöynək Qarabağ kəndi ərazisində yeni su və kanalizasiya layihəsi icra edildi. Layihə əsasında dayanıqlı su təchizatı mənbəyinin təmin edilməsi məqsədi ilə Ağstafa rayon Qarasəni kənd ərazisində 12 ədəd subartisan quyusu qazıldı, 1 ədəd mərkəz nasoxuna inşa edildi. Qazax rayon Xanlıxar kənd ərazisində hazırda durduğumuz ərazidə hər birinin tutumu 5000 kubmetr olan mərkəz sonbar inşa edildi. Ambar ərazisində ən müasir tələblərə cavab verən elektroliz qurğusu quraşdırılmışdır. Bu qurğu vasitəsilə suyun keyfiyyəti daimə nəzarətimiz altında təmizlənərək istehlakçılara ötürülür. Layihə əsasında 116 km daxili şəbəkə, 12 km uzunluğunda magistral su xətti inşa edilmişdir. Hal-hazırda layihənin əhatə etdiyi ərazilərdə 7795 abonentimiz 24 saat fasiləsiz və dayanıqlı keyfiyyətli içməli su ilə təmin edilir. Qazax şəhərində içməli su təminatının yaxşılaşdırılması isə daha çox yerli sakinlərin sevincinə səbəb olub. Bizim məhəllələrdə ümumiyyətlə su olmuyor. Qadınlar hamısı gedib məktəbin suyu olub, 2 nömrəli məktəbin və yaxud da ki, ayrı-ayrı məhəllələrdə ümumiyyətlə su problemi həmişə olubdur o vaxtları ta. Bu son Qızılcoğazdan su çəkilənə qədər demək olar ki, problemli olubdur Qazaxda su məsələsi, içməli su məsələsi. Kanalizasiya xətti demək olar ki, hardasa şəhərin o qədim küçələrində qismən var idi, mərkəzi küçələrində. Binaların heçasında, məsələn, biz yaşadığımız binə, bütün heç demək olar ki, 80-70%-ında binalarda kanalizasiya söhbətində məsələ yox idi. Şəhər ki, bu 3 il bundan əvvəl bu layihə həyata keçdi. Demək olar ki, bütün problemlər 100% demək olar ki, həll olundu. Qeyd edək ki, hazırda Qazax şəhər və ətraf kəndlərdən 7795 abonent dayanıqlı saf içməli su ilə təmin edilib. Layihə çərçivəsində isə gələcəkdə rayonun Ağköynək, Qarapapaq, Hüseynbəyli və Ağstafa rayonunun Dağ Kəsəmən kəndlərinə də içməli suyun verilməsi nəzərdə tutulur. Ümumilikdə layihədən 45 min sakinin faydalanacağı nəzərdə tutulub. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.